Seyyid müəllimlər üçün təşkil etdiyimiz Python təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu gün bizim mövzumuz dekoratorlardır. Dekoratorlar ümumiyyətlə mən qeyd etmək istərdim ki, bu vaxta qədər öyrəndiyiniz bütün mövzulardan fərqlənir və biraz daha dərin düşüncə tələb eləyir. Yəni həqiqətən də dekoratorları anlamaq, mənimsəmək və öz məqsədiniz üçün istifadə etmək ə düşündüyünüz qədər asan də olmayacaq. Yəni bu xəbərdarlığı başdan eləmək istəyirəm. Əvvəla deklaratorun ilk öncə məntiqini başa düşmək lazımdır ki, deklarator nədir və ondan da daha əvvəlsə biz deklaratoru niyə öyrənirik? Bunun başa düşmək lazımdır. Biz botları yığarkən orada bəzi yerlərdə görəcəksiniz ki, sabahçka ilə yazılan ifadələr var. Məsəl üçün sabahçka bot vəsaitə-vəsaitə. İndi burada message handlerlər var idi, məsəl üçün Message handler indi burada yoxdur. Message handler. Beləm şeylər var. Bu nədir? Yəni sabaçca niyə qoyulur? Ümumiyyətlə Python proqramlaşdırma dilində hər də sabaçca gördüsə, bilin ki, orada dekorator var. Yəni sabaçca əslində hazır dekoratorun funksiya üzərinə çağırılmasıdır. Burada çox maraqlı bir e, ifadə istətdim. Deməli, dekorator funksiya üzərinə çağırılır. Bəs onda dekorator nədir? Funksiya nədir? İlk öncə gəlin bunu anlamağa çalışaq. Hamınız bilirsiniz ki, biz bir def açar sözü yazanda, yaddınızdansa burada misal üçün keçən evə sahə tap yazmışdıq. Sahə tap bu sahə tapda bizim iki parametrimiz var idi. Demişdik ki, n bir də ki e, deməli uzun. Bunu keçən fey etmişdik biz sizlə və hamınız artıq bilirsiniz ki, bu bizə return eləyəcək nəyi? return eləyəcək n vurulsun deməli uzununu return eləyir nəticə olaraq. İndi problem burdadır ki, bu e, funksiyanın götürdüyü dəyərlər konkret dəyişənlərdi. Yəni ki, n ilə uzun dəyişənlərdi. Mən bura konsoldan və ya özüm funksiyanın içini yazmaqla dəyərlər daxil edirəm və bu funksiya da o dəyərlərdən istifadə edib nəticə qaytarır. Amma dekoratorun gözəlliyi odur ki, siz dekoratorla işləyəndə dekorator bir neçə funksiyanı özünə parametr kimi götürür və ya arqument kimi götürür, yəni bu hissəyə götürür. Yəni ki, əgər siz funksiya yazırsınızsa, bu hissəsində, yəni parametr olan hissəsində və ya argumentdə deyə bilərsiz. Bu hissəsində verilənlər olur, yəni ki, dəyişənlər olur. Onlardan istifadə edir, funksiya bir iş görür, hesablamı aparır. Dekorator isə funksiyanın bir üst səviyyəsi olduğu üçün əslində ə, argument olaraq funksiyaya götürən proqramdır. Yəni ki, o da funksiyadadır əslində, dekorator da funksiyadır. Sadəcə dekoratorun ə, belə deyək ə, bu parametr yerində funksiyalarda dayanır. Təbii ki, orada yenə də dəyişən dayanabilir. İndi o tipinə görə dəyişir. Amma orada funksiyalar dayanılır. İndi məntiqini başa düşək ki, axı dekorator bizə niyə lazımdır? Dekoratorlar ümumiyyətlə niyə dekorator adlandırılır? Çünki onlar funksiyaya, yəni hazır bir funksiyaya əlavə bir funksionallıq gətirir. Yəni ki Məsəl üçün deyirəm, hər hansı bir e, funksiya yazmısınız. Bu funksiya, indi hələ ki ağlını danışıram, yəni kodu yazmıram, ki, fikrimiz aydın olsun deyə. Hər hansı bir funksiya yazmısınız və bu funksiya işi sözün baş hərfinin böyütməkdir. Yəni söz kiçik hərflərlə gəlir, onun baş hərfinə böyüdür. Və bu funksiyanı yazmısınız, məsəl üçün bir parametrlə, yəni sözü ver, baş hərfinə böyüdüb qaytarım, bucür. İşələyir ki, qarşınıza bir siyahı çıxır və bu funksiya lazım olur ki, həm bu siyahının hər bir elementinin ə baş hərfinə böyütsün. Və bu zaman artıq siz funksiyanızın içində dəyişiklik etməli olursunuz. Nə dəyişiklik edəyəcəyinizi keçən dərsdə izah etmişdik. Orda hamsı var idi, burada ora girmirik. Amma sadəcə olaraq funksiyanın əzini dəyişməli olursunuz. Və bu əlverişli deyil. Niyə? Çünki iki səbəbdən əlverişli deyil. Birinci səbəb o funksiya sizə təzədən lazım olanda funksiyanı bir də təzədən dəyişməli olursunuz. Bu bir. İkincisi də ki, hər funksiya elə sadə olmur ki, yəni onu dəyişmək də rahat olsun da, bəzi funksiyalar var ki, onları dəyişəndə yüz ölçü bir piçirsiniz ki, yəni görüm həmin nəticəni verəcəkmi, yoxsa yox. Və buna görə də dekoratorun məntiqi ondan ibarətdir ki, funksiyanın özünə heç nə etmədən, yəni bir növ funksiyaya zərər vurmadan, belə deyək, ona əlavə funksiya hallıq əlavə imkanlar qazandırmaq. Və bizim misalda necə olur? Siz əlavə bir funksiya yazırsınız. Həmin funksiya sizin o baş hərfi böyüdən funksiyanızı götürür, özünə parametr kimi. Baxın, funksiya başqa bir funksiyanın parametri kimi alır. Yəni bu qeyri-adi bir şeydir. Onu görədik. Karakterlər biraz daha gəliş sayılır götürür həmin o belə deyək də parametr və o siyahının hər bir elementinə həmin funksiyanı tətbiq eləyə-elə -elə gedir. Yəni siyahıda neçə element varsa, həmin o funksiyanı onların bir-birinə tətbiq eləyə -elə, axıra çıxır siyahının axırına qədər. Belə, yəni ki ilk öncə məntiqini və sairəsini başa düşdük, məndə problem yoxdur deyirəm və indi məncə biz artıq başlayə bilərik ilk olaraq özümüzün sadə primitiv dekoratorunu hazırlamağa. İndi gəlin belə bir e, iş görək. Məsəl üçün bizim bir funksiyamız olsun. Yenə deyirəm ən sadəsindən başlayırıq. E, def olsun məsəl üçün salam de. Bu bizim bir funksiyamız olsun. Bu salam de funksiyasının heç bir parametri falan olmasın sadəlik üçün. Sadəcə olaraq bu salam de funksiyası nə iş görsün? E, print eləsin print eləsin salam desin sadəcə. Yəni ki salam dey funksiyası. Əgər mən bu funksiya buranın rəhn edəsəm hər şey qaydasında heç bir problem yoxdur. Əgər mən bu funksiyanı çağırıramsa, yəni ki çağırmaq da ki bilirsiz adınız yazsız gəlir. Yəni bunu keçən də öyrənmişdik. Bunu çağırırsam əgər mən görərsiz ki salam dedi və getdi. İndi məsələ burasındadır ki mən bu funksiyanın e, funksionallığını artırmaq istəyirəm. Yəni istəyirəm ki bu funksiya əlavə imkanlar qazansın, yəni başqa işlər görsün. Bunu etməyin ən rahat yolu hamınız bilirsiniz ki funksiyanın içinə girib dəyişdirməkdir mənim funksiyam üçün. Amma funksiya nəhəng bir funksiya olsa, yəni sətrlərlə uzanırsa, o zaman o funksiyaya girməsiz daha yaxşıdır. Çünki girdiniz də o funksiyanın içinə daha e, bilməyəcəksiniz ki əvvəl nə idi, sonra nə oldu. Yəni siz nə edirsiniz? Bunun üçün funksiyanın yuxarı hissəsində başqa bir funksiya təyin edirik. İlk öncə bir şey anlamaq lazımdır ki, bu funksiya bizim funksiyadan daha yuxarıda olacaq. Yəni ki, kodlar siyahlananda çalışın ki, dekoratoru, yəni indi biz dekorator yazacağıq, həmin dekoratorun tətbiq olunacağı funksiyadan daha yuxarıda yazsın. Yəni ki, bu əhəmilidir, bunu qeyd kimi bilək. Çünki interpretator oxuyur yuxarıya gəlir, funksiyanı görür, amma onun dekoratorunu görmür və ya görür ki, dekorator çağırılıb, amma dekoratoru oxuya bilmədiyi üçün qalı dəçi bu dekorator hardadır deyə. O bu şeyləri indi birazdan bir də qeyd eləyəcəm. İndi biz yazdık ki burada def indi dekorator yazaq dekorator. Bu bizim dekoratorumuz olsun. Dekorator funksiyası da bir funksiyanı özünə parametr kimi götürsün. Yazaq ki hədəf funksiya buna deməli tf deyillər target function. İndi biz hədəf funksiya deyək. Deyək ki hədəf Deməli funksiya bu bizim hədəf funksiyamız olsun. Hədəf funksiyanı fikir versənsə parametrə qoydum. Baxın gözəllik də burdadır. Yəni ki mən burada parametr yerinə dəyişən yox, funksiyanı yerləşdirirəm. Yəni ki dəyişəni yox funksiyanı bir başqa funksiya özünə parametr kimi qəbul edir. Ondan sonra funksiyanın içində ikinci bir funksiya açırıq. Buna deyirlər. Bunu əslində biz dövrlərdə də görmüşdük, if-lərdə yəni Şərt bloklarında da görmüşdük ki, iki funksiyanı bir-birinin içinə yazmaq olur. Mən də def yazdım. Yəni ki, def artıq onu bildirir ki, bu funksiyanın içində başqa bir funksiya təyin edirəm. Funksiyanı təyin elədim orada. Ondan sonra ə, bu funksiyanın işi nə olacaq? Məsəl üçün belə deyək də, ə, ə, düzəliş yazaq. Düzəliş, deməli düzəliş, yəni ki, əvvəlcincinə bir balaca düzəliş etmək istəyirəm. Ona görə bunu yazıram. Ondan sonra da 2 nöqtəm qoyduq, keçdi aşağı. Ondan sonra da başlayırıq yazmağa ki, e, deməli print, print. Ə e, yazırıq ki, salam demişik. E, nə yazaq? Yazaq ki, e ordaki, belə. E ordaki belə bir əlavə edək funksiyamıza. Ondan sonra isə yazaq təzədən deməli hədəf funksiya. Və bu şəkildə hədəf funksiyanı təzədən verdik. Bura və funksiyanın parametrləri olan mötərizəni də saxladıq və burada da bir dənə return yazaq. Bu returni niyə yazırıq? və return olaraq da ki, təbii ki biz düzəlişi qaytardıq və bu şəkildə. İndi burada nə baş verir? Bunu sətir-sətir izah edim. 1-ci sətirdə mən deqoratoru e, bir növ bəyan eləyirəm. Deyirəm ki, bir e, deqorator yaradıram. Yəni deqoratorun adı deqorator olmalı deyil. Məcbur deyilsiniz bunu eləməyə. Nə olar olsun. Deqorator olub olmadığını hardan görəcəksiniz? Baxasız ki, onun e parametr yerində yani argument yerində e dəyişənlər yox konkret bir funksiya dayanıb ondan da təyin edirsiniz ki bu dekoratordur. Bu dekorator bir funksiyanı götürürdü və dekoratorun altında başqa bir funksiya da var. Yəni iç içədirlər iki dənə funksiyanı iç-i içəçdirlər. Düzəliş deyilən başqa bir funksiya var. Əslində düzəliş funksiyasının işi A ordakı ifadəsini çap eləyib ardına tezdən hədəf funksiyanı qoymaqdır. Yəni ki, əslində nə baş verir burada? Deməli bu funksiya salam deyəcək. Bu funksiya da A ordakı deyəcək. Əslində bu dekorator burdakı salamdan əvvələ A ordakını demək üçündür. Yəni ki, aşağıdakı funksiyaya qalsa təkcə salam deyib keçəcəydi. Mən o funksiyanın funksionallığını artırıb ona A ordakı salam deyə bilə bir ə kompozisiya əlavə etmək istəyirəm. Yəni ki, hey ordakı də desin, ardından da salam desin. Bu mənim dekoratorumdur. Baxın, burdan bura qədər, yəni 1-ci sətirdən 5-ci sətirə qədər olan hissə mənim dekoratorumdur. İçinə bir də baxaq. Deməli, düzəliş dediyimiz ikinci bir funksiya var. Hey ordakı ifadəsini çap eləyir, sonra hədəf funksiya nə deyirsə onu eləyir. Baxın, hədəf funksiya da burdadır. Burda 9-uncu sətirdəki mənim hədəf funksiyamdır. Sonra hədəf funksiya nə istəyirsə onu eləyir, ondan sonra isə baxın düzəlişi qaytarır. Yəni ki, düzəliş dediyimiz həmin o funksiyanı qaytarır. Bu arada düzəlişin mötərizələrini burdan silmək lazımdır, çünki bunun incə bir fərqi var. İndi təlimdə mən sizə çatdıracağam. Əgər burda mötərizə qoyursunuzsa, bunu funksiya kimi çağırmış olursunuz. Əgər mötərizə qoymursunuzsa, funksiyanın bir nəticəsi kimi çağırmış olursunuz. Bu incə bir məsələdir. Bunu indi təlim vaxtı biz orada misallar üzərində bir daha görərik. Sadəcə burda bu qədər qədilim. İndi bu dekorator hazırdır. Bu dekoratoru indi funksiyanın üzərinə çağırmaq lazımdır. Bu dekoratora funksiyanın üzərinə çağırmaq üçün də sabaçqa yazırsınız. Ondan sonra mənim dekoratorum burdadır. Dekorator geldi dekorator. Və dekoratorumu çağırdım artıq funksiyamın üzərinə. Gəlin indi görək bu funksiyada bir dəyişikliki varmı? Ram vurduq. Görürsüzmü nə deyir? Hey ordakı salam. Yəni ki bu ən sadə halda bir dekoratorun nə olduğunu anlamaq üçün gözəl bir misal idi. Yəni təkcə bu funksiyaya qalsa, bu funksiyaya təkcə salam deyəcəydi. Mən bu funksiyanın salamdan əlavə də "ey ordakı" deyə bilməsi üçün bu cür bir kod blokundan istifadə etdim. Və təbii ki, burada sizə biraz gülməli gələ bilər ki, bir sətirlik yazı üçün beş sətirlik kod nəyə lazımdır. Amma dekoratorları öz məqsədlərin üçün istifadə edəndə görəcəksiniz ki, doğrudan da bəzi yerlərdə dekoratorsuz keçinmək ə, mümkün deyil. Bu şəkildə bu bizim birinci dekorator nümunəmiz oldu. Gəlin ikincisini playgroundun içərisində yazaq və burada da bir dekorator e, təyin eləyək və bu dəfə dekoratorumuzun içində e, argument də olsun. Yəni nə demək istəyirəm? Argument deyə. Məsəl üçün məndə burada nə hələ də funksiyanın içində, nə də dekoratorumun özünün içində e, bir dəyişənə müraciət olunmurdu. Yəni məsəl üçün ə salamı demək üçün adamın adını da soruşmurdum. Məsələn demirdim ki Osman salam ya da Ali salam ya da nə isə demirdim. Sadəcə salam deyirdim. İndi isə daha maraqlı bir misala keçirik. Burada isə funksiyamızın özü, yəni hədəf funksiyamızın özü. Baxın baş aşağıda hədəf funksiya edəcəm ondan sonra. Bu hədəf funksiyamızın özünün arqumenti var. Gəlin onda görək dekorator bu arqumenti hardan əz alır? Yuxarıdanmı? Yəni əsas hissədəmi yoxsa gövdəsinin içindəki funksiya adamı bunu nəzərə alır? İndi gəlin bunu görməyə çalışaq. Başlayırıq. İlk öncə ə, biz bir funksiya yenə də təyin edək. Bu dəfə funksiyamız parametr ə, götürən olsun. Mən bu dəfə ingilis sözləri ilə yazmaq istəyirəm çünki elə yazmaq mənə daha rahatdır çünki öyrəndiyi üslubdur və o şəkildə beynim daha sürətli işləyir. Ona görə də çalışın ki, alışın. Düzdür, dedikcə tərcümə edəcəm, amma çalışaq ki, bu şəkildə işləyək. Məsələn say my name diye bir funksiyamız olsun. Say my name. Yəni adımı de. Funksiyanın adı belədir. Bu say my name funksiyası name-i götürür, yəni adı götürür və başlayır bu adı ə, çap eləməyə. Amma necə çap eləyir? Baxın belə çap eləyir. Yazraq ki print ə deməli str açaq. Deyək ki ə, salam. Burada bir mötərizə açaq və nida qoyaq. Necəsən bu gün? Belə gün. Necəsən bu gün? Kimdənsa hal-əhval tutan bir funksiya olsun o hardadır. Hə burda funksiya olsun və burada yazaq ki nöqtə format bu şəkildə və formatın içərisinə də daxil eləyək nə ilə adlandırılan o şeyi. İndi mən bu funksiyanı çağırdığım zaman burdan aşağıya düşəcək my name. My name də olsun, məsəl üçün Osman, ən sevdiyim adlardan biri. Osman dedik və run dedik bura. Salam Osman, necəsən bu gün? Görürsünüzmü? Yəni funksiya bayaqkindən fərqli olaraq parametrlə qəbul edir və parametrlə bir yerdə işləyir. İndi mən bu funksiyaya decorator yazmaq istəyirəm yenə də dekoratorun funksiyanın altında yazmır. Məsəl üçün mən qaydıran bura. Baxın bu bunun necə xətaya səbəb olacağını sizə belə göstərəm. Əgər dekoratoru oradan götürsəm, funksiyadan sonra yerləşdirsəm, fikirləşirsinizmi? Bu zaman əgər proqrama run desəm, yəni proqramı çalışdırsam, bu şəkildə interpreter oxuyur, gəlir, dekoratorun yerini tapır və ümumi kodun içində dekoratoru təyin eləyir. Amma əgər siz bu dekoratoru çağırma hissəsi ki var, yəni sabahqayna olan, bunu yatırıp bura qoysanız, yəni bura və ya bura yəni məsəl üçün bunun üstünə funksiyanı burada çağırırsınız. Xə deqoratorunu da bura qoysanız və düşünsəniz ki, işləyəcək. İndi ran vuraq sağ deyim mənə və o dəqiq error alırsınız. Niyə? Çünki bu 11-ci sətirdə siz deqorator çağırırsınız. Funksiya artıq bu deqorator ikəmə çağrıldığını bilmir. Yəni uzun sözün qısası və bu sabahçı qaynağından istəyi var. Deqoratorun çağrılması da belədir. Bunu çağırdığınız funksiyanın üstündə saxlayın. Yəni ki, bu şəkildə onun üzərinə saxlayın. O zaman ona tətbiq olunacaq. E Bir dəyə niyyət etpilmədi. Dekrator iznətə ha, hə, dekrator təyin olunmayıb da düz deyir, bəli. Düz deyir, düz deyir. Dekrator təyin olunmayıb. Nətər işləsin ki? Bir dəyə belə yarayək. Run. Dekratorumuz bu şəkildə baxın. Belə. Aha. İndi bir dəndə run. Həvəsalam oldu. İndi biz bayaq nəyi səf eləmişdik? E, nəyi səf eləmişdik deyəndə, yəni əslində göstərmək üçün elədik. Bu dekoratorun yerini qarışdırmayaq, ilk öncə bunu deyək. Baxın, dekorator aid olduğu funksiyadan aralda yerləşə bilər. Yəni burada sıxıntı yoxdur. Yəni nə qədər aralda olsa işləyəcək. Bu bura, bura qədər işləyir. Am birdən məsəl üçün bu array x bərabərdir, məsəl üçün 4 yazsanız, Belədir, də 6 yazsanız, bu zaman artıq bu funksiya error verir. Niyə? Çünki baxın, funksiya, hədəf funksiya və onun deklaratoru arasında başqa heç nə olmamalıdır. Yəni ki, bu funksiyanın deklaratoru düz başının üstündə olmalıdır. Düzdür, boşluq qoya bilərsiniz. Sözüm onda deyil, boşluq qoyun, amma çalışın ki, bu onun düz başının üstündə dayansın. Yəni arada başqa bir şey olmasın bu belə. Bu şəkildə işləyir. Bir də bayaq övüsü problemin səbəbi nə idi? Bunu buradan götürdük keçirdi aşağıı bura yapışdırdıq dekoratoru və bundan sonra ə, run dedik bu şəkildə problem olur. Baqaqda bunu demək istirdim. Bakın burada nə olur? 1-ci sətirdə dekorator çağırır amma funksiyanın hələ bu dekoratordan xəbəri yoxdur. Yəni bilmir ki bu dekorator nə deyini, eş görür, hardadır. Bilmir. Ona görə də dekorator 1-ci təyin olunmalıdı və bir növ interpretator onu görməlidir ki, burada dekorator var. Dekoratoru başa düşəndən sonra, anlayandan sonra onu götürüb funksiyaya tətbiq etməlidir. Ümumiyyətlə bir şey unutmayaq ki, dekorator funksiyanın üzərində olur. Necə ki, hədiyyə qutusunun üzərinə qızılı kağızla bağlayırsınız, dekorator da funksiyanın tam üzərində olmalıdır. Yəni ki, dekoratorun strukturu da funksiyadan yuxarıda yerləşir. Kod olaraq dekoratorun çağırılması üçün mütləq funksiyanın düş təpəsinin üstündə olur. Yəni ki 9-cu e, sətirdə funksiya başlayırsa, hədəf funksiya 8-ci sətirdə dekorator başlayır ki, arada başqa bir şey olmasın. Ola bilər, yəni ariyə boşluq qoya bilərsiniz, amma bayaq etdiyimiz kimi ora başqa bir data və ya başqa bir dəyişən daxil etməyin və bu şəkildə də işləyir. Və biz davam eləyirik. E, Seemainame də qalmışdıq. Bu Seemainame də bizə debugger-ı açdım. Ə, e, desən tutmadı, əla. Ə, e, Seemainame-ı e, çağırdım Osman olaraq və bu hazırdır. İndi mən buna dekorator təyin eləyəcəm. Baqd dediyim kimi dekorator mütləq funksiyanın üstündə yerləşməlidir. Onu yerə funksiyanın üzərinə yerləm. Eee def deyirəm. Yenə də adını decorator qoyacağam. Bu mənim dekoratorum. Bu dəfə eee qısa şəkildə yazacağam. TGF yazacağam. TGF nədir? Target function. Eee biz TGF yazırıq adətən. Yəni target function deyə hədəf funksiya. Biz bayaq hədəf funksiya yazmışdıq bu kodda. Bu bizim hədəf funksiyamızı götürür və altında başqa bir funksiya açılır. Yəni bu funksiyanın içindəki funksiyadır. Nested functions dediyimiz, yəni funksiya içində funksiya. Və ə, burada biz nəyiniyirik? Ora bir əlavə ə, cümlə artırmaq istəyirik. Yəni ki, Osman parametr olaraq da qalır və ora əlavə bir ə, cümlə də artırmaq istəyirik. Məsəl üçün nə cümləsi artıraq? Deyək ki, welcome home, yəni evə xoş gəldin. Məsəl üçün hər şey də ola bilər. Ə e, biz buraya yazaq ki STR add the error. STR add nədir? E, ya da belə deyək də, xoş gəldin yazaq öz dilimizdə. Xoş gəldin. Belə bir şey olsun da STR add falan elib başımızı qarışdırmayaq. E, Burda name-i götürək, yəni adı. İndi niyə bura verdiyimi deyəcəm. Yəni nə ilə indi deyim? Çünki baxın, bu decorator, decorator. İndi daha nəhəng olan digər funksiya ilə işləyir. Yəni ki, bax bu bisi funksiya ki var, bu funksiyanı çağırır. Am bunun altındakı ikinci isə bu funksiyanın parametrləyinin işləyir. Yəni ki, məsəl üçün bu dekorator tətbiq olunsa say main funksiyasına, say main funksiyasının parametri də var axı, yəni name. Və bunu nə edəcək? Və bununla məşğul olan isə aşağıdadır. Yəni onun gövdədəki hissə bununla məşğul olur. Və biz burada yenə də def yazandan sonra print yazaq və burdan yazaq ki, evinizə xoş geldiniz. Evinizə xoş geldiniz. Belə bir şey yazdık. Evinize hoş geldiniz de yazdık ve düşdük aşağı. İndi e, funksiyanın e, özünü çağırmaq lazımdır. Mənim funksiyam TGF idi. Bunlar biraz qarışdırırıq. Diqqətlə baxmaq lazımdır kodun içə və e, TGF-i götürdüm. İndi bu TGF-in parametri də var təbii ki. Onun parametridəki bu dəfə mən ona a, parametr verim mi, verməyimmi? Əslində parametr özündə saxlayacaq, yəni gətirəcək. Amma mən yenə də ora name diye bir parametr vermək istəyirəm. Yəni bu şəkildə bu da ccf-in parametri. Və burdan çıxdıq. Bu funksiyanın gövdəsində də return yazdık. Return-dan sonra da biz funksiyamızı adına qoymuşduq strr-dir. Deməli strr Ə niyə görmürsən onu? Deməli return A, sorry, bir dəqiqə. Biz @ster ədir qoymadıq axı. Adını biz "xoş gəldin" qoyduq. @ster ədirini sonra dəyişdik. Bir dəqiqə buradan yazaq. "xoş gəldin", məsələn. Və bu parametr mötərizələrin də silirik, yəni ki, parametr olmayacaq. Və bu şəkildə baxaq görək xəta yoxdursa izah eləyək. Əla, xəta yoxdur. İndi bu dekorator funksiya nəyin edir? Baxın, dekorator funksiya ümumiyyətlə dekoratorlar bir funksiya halında gəlməyəcəklər. Yəni çox zaman iki funksiya bir yerdə olacaq. Çünki bir funksiya daha böyük olan, daha nəhəng olan, eee, digər funksiyanı götürəcək, yəni gətirəcək iş ərazisinə, belə deyək bunu. Və bu funksiyanın parametrlərinə iş görəcək. Bu funksiyanın içində əlavə funksionallıq varmı, yoxmu? Bununla da həmin dekoratorun içindəki ikinci funksiya məşğul olacaq. Məsəl üçün bizim misalımızda Birinci sətirdəki decorator decorator sadəcə olaraq bu funksiyanı, yəni sinonym funksiyasının götürür, gətirir. Am bu sinonym intək gəlmir axı, name adında bir parametrlə gəlir. Həmin o name parametrlə, parametri ilə də nələr olunacağını, yəni nə olacağını içəridəki def təyin eləyir. Yəni bir növ bu funksiyanın gövdəsi özü belə bir funksiyadır. Yəni gövdə olan hissəsi belə ayrıca bir funksiya sayılə bilər. Və bu şəkildə indi mən e, dekoratorumu artıq yerləşdirə bilərəm. Sobacıqanı qoyaq. Adını nə qoymuşduq? Adları qarışdırmayaq çünki o çox əhəmilidir. Adını dekorator qoymuşduq və Osman yazmışdıq və indi gəl ran vuraq. Bəli. Evinizə xoş gəldiniz. Salam Osman, e, necəsən bu gün? İndi biz bayaq çap edəndə nə var idi? Salam Osman, necəsən bu gün var idi. İndi sənə var, evinə xoş gəldiniz var. Deməli bu evinə xoş gəldiniz əslində bu funksiya əlavə olunan bir dekoratordur. İndi burada biz bunu bayaqçı ilə müqayisə etsək, görərik ki, bayaqçı dekoratorumuz daha sadə idi. Am bu dekorator ondan biraz daha mürəkkəbləşib. Əslində çox da mürəkkəbləşməyib. Sadəcə olaraq bax bu hədəf funksiyası ki var, TGF-dir, hansı ki məndə hal-hazırda TGF. Bu TGF-in parametri yox idi məndə. Məsəl üçün bayaq Ədəf funksiya parametri siz idi. Yəni nə var idisə gövdədə onu çap eləyirdi. Am məndə isə artıq o hədəf funksiyanın parametri var. İndi burada əslində nə baş verir? Əslində buna niyə biz dekorator deyirik? Əslində bu funksiya, yəni birinci sətirdəki funksiya böyük bir çadır qurur. Yəni belə başa düşək, bunu böyük bir çadır qurur. Bu çadırın içinə həm öz adamlarını yerləşdirir. Baxın, bu bunun adamları dediyim nədir? deməli xoş gəldin adında bir funksiya var. Bu funksiyanın şey evinizə xoş gəldiyinizi çap eləməkdir və nəhayət xoş gəldim funksiyası bizə öz qiymətini qaytarır. Amma təkcə bunu eləmir. Həm də bizim əvvəlki funksiya ki var, o funksiya imkan verir ki, gəl bu funksiyanın gövdəsində fəaliyyət göstər. Yəni bu belə bir şeydir. Əslində buna aid keçən videoda biz cüzi oxşar bir şey eləmişdik. Yalnız sadəcə iki funksiyanı bir-birinin içində işlətmişdi. Amma o dekorator deyildi. Yəni dekorator sırf budur. Bu yazılışa biz dekorator deyirik. Bacarığca çox informasiya ötürməyə çalışıram ki, yəni az da olsa dekoratorlar haqqında bir şeylər anlayab bilək. Təbii ki, dərsdə işlətdikcə daha çox anlayacaq, amma yenə də məncə olmalıdır o qədər. Control C, baxşı Control X deyə və bunu gətirək burada, deməli yerləşdirək e, dıqnaqların arasına bu isə və burada da ki mən bunları götürəm. Burada dırnaqları qoyaq və bunu da həmin o dırnaqların arasına yerləşdirək və bu da hazır. Və run dedik, hər şey əlad. İndi deklaratorlara aid ən mürəkkəb və ən son misalla da istəyirsinizsə gəlin baxaq. Burada isə biz deklaratorun tam olaraq ə niyə əhəmiyyətli olduğunu anlayacaq. Bax mən girişdə səhvleməmsə bir misal göstərdim. Eee burada dedik ki əgər bir funksiyanız varsa və bu funksiyanı bir siyahıya əlavə etmək istəyirsinizsə amma funksiyanın özünü dəyişdirik etmək istəmirsinizsə, o zaman sizə mütləq şəkildə e, deməli lazımdır belə bir funksiya, yəni dekorator. Gəlin görək məsəl nədən gedir. Dəzəvər heç bizim bir funksiyamız var. Bu funksiyamızın adı Capitalizerdir. K-a p-i t a l i z e r deyək. Capitalizer nə edir? Capitalize sözün baş hərfinin böyütmək deməkdir. Capitalizer burada söz götürür. Yəni s özü sözü götürür. Ondan sonra nə edirik? Sözün divert termini yazaq. Sözün baş hərfinin böyüdüb qaytarır. Yəni ki söz birinci sözün str olduğunu vurulayım. Bunu etməyə də bilərsiz təbii ki. Demə sözün estiyar olduğunu vurğulayıram. .capitalize, yəni ki sözün baş hərfinə böyüdür. Əgər bu funksiyanı bir sözə tətbiq etsək, məsəl üçün yazsaq ki, capitalize Osman bu şəkildə Osman capitalize yazsaq və Osmanın baş hərfinə böyüdəcək, amma bizə qaytarmır. Niyə? Çünki print yoxdur. Bunu hamsında götürək bir print ə, içərisinə yerləşdirək bu şəkildə. Və indi run dedik və Osmanın baş hərfinə böyükdür. Bu funksiya işləyir, işləməyir. Yəni özü də əla işləyir. Amma səbəb ondan ibarətdir ki, əgər mən bu funksiyanı, deməli, my list e, bir dəqiqə. My list-ə daxil olan bir listə adaptasiya eləmək, yəni uyğunlaşdırmaq istəyirəmsə və listin içərisində məsəl üçün Ali burda yazdıq. Osman deməli Osman, deməli Murad, Murad və məsəl üçün Nuray varsa, indi mən bunun hər birinə bunu əlavə etmək istəyirəmsə, keçən videodan bilirsiniz, ulduz qoyasız vəsaitə-vəsaitə, mən onu elə belə istəmirəm. Niyə? Çünki mən istəmirəm ki, funksiyamın tamlığı pozulsun. Deyirəm başqa bir funksiya olsaydı Mənim funksiyamı götürüb bu siyahının hər bir elementinə bir-bir tətbiq eləsəydim nə olardı? A bu arada mən bunları capitalize eləyəcəyim üçün adların baş hərflərini özüm kiçiltməliyəm ki Osman, Muradın da baş hərfinin kiçildəy və Nurayın da baş hərfinin kiçildə. Bəli. İndi mən elə bir funksiya yazmalıyam ki, o funksiya məndən bu funksiyanı götürsün və bu funksiyanı bir-bir Aliya, Osmana, Murada və Nuraya tətbiq eləsin. Gəlin başlayaq. Bu funksiyamızın adını e, nə qoyaq? Iterator qoyaqmı? Deməli i t e r a t o r. Iterator. Iterator nədir? İterasiya sözündən gəlir. Yəni iteratordur. Bu deq deqratorun öz olduğu üçün ilk öncə func yazıram bura. Fun yazaq. function. Deməli function. Funksiya özündən parametr kimi götürür. İlk öncə bunu unutmayaq. Bəlkə func da yaza bilərik, daha qısa olsun deyə bu şəkildə funksiyanı özünə parametrikimi götürür, funksiyanı götürdü və ondan sonra aşağıda öz gövdəsində ikinci bir funksiyası olur. Bunu bayaq da demişdik sizlən bir yerdə. Bu zaman bunun içinə inner yazacam, deməli inner, yəni içəridə yerləşir deyə, yəni daha içəri deməkdir. Inner funksiyası siyahını götürəcək özünə. Mənim siyahımın adı mylistdir. Sadəcə aşağıda təyin olunub deyə mən onu buradan təbii ki, bura çağırmayacam, çünki bu sadəcə olaraq list olmağı vəcibdir ki bilsin ki cislə işləyəcək. O zaman ə, biz böyüdəndən sonra baş hərfləri onlar da bir siyahının içərisinə yığmalıyıq. Ona görə də biz burada yazaq ki ə, capitalize bunu düzəldəcək. Capitalized deməli list. Yəni böyüdülmüş siyahı bərabərdir bir boş siyahı. Yəni baş hərflər böyüdüləndən sonra hamısı gəlib yığılacaqlar bura. Artıq iterasiyaya başlaya bilərik məncə. 4 uh, e in deməli mənim siyahım list yəni siyahı üzrə deyirəm uh, deməli harə əlavə eləyəcək capitalized listə deyirəm ki capitalized list.append bunu götürdük və append deməli uh, ora nəyi əlavə eləyəcək funksiyamızın adı nə idi bir dəqiqə ha də burdadır ha hə, gövdənin içində funk yazılıb devə fonksiyon yazaq və funksiya Amazon parametri olaraq da i-ni verəy, buna keçsin. İndi əslində burada nə baş verir? Gəlin indi baxaq. Baxın, iterator özü funksiyanı götürür, gəlir. Belə deyək. Bu funksiyanı inner funksiyası bir siyahıya tətbiq eləyəcək. Və bunu etmək üçün də deyir ki, bir dənə özüm də ərtəcə boş siyahı yaradıram və sənin deyək, köhnə siyahının hər bir bəndini götürüb, baxın hər bir bəndini götürüb, əvvəlcə verirəm bu funksiyaya, yəni yuxarıdakı, başdakı funksiyaya, o da aydır məsələdir ki, onların ə, deməli baş hərflərini böyüdür və təzədən mən də onları qaytarıb doldururam bu burdakı siyahının içinə. Bunu etdim, qutardım, əla və for dövrü bitəndən sonra mənə return olaraq bu içinə dataları topladığımız capitalized listi qaytarır və sonda da ki e, inner funksiyasından da bir return almalıyıq. Return deməli inner. Bu da belə. Və innerin e, bayaq bu qeyd eləmişdim, mötərzələrini qoymuruq. Çünkisin də bayaq dedim, mənəcə hər şey aydındır. İndi məsələ budur ki, məsələ budur ki, mən artıq decorator çağıra bilərəm. Listim burdadır, listdən həmin öndə, həmin öndə. Mən yazıram ki, sabaçka iterator teatrı çağırdım. Artıq burada yaza bilərəm ki def, yəni ki funksiya təyin edirəm yenə. Yaza bilərəm ki capitalize list list demə. List, yəni siyahını şeylə capitalize ilə. Ondan sonra parametr olaraq da bura bir data ataram və ondan sonra düşərəm aşağı və ə, indi burada biz götürməlik əm return olaraq qaytartdırmalıyıq. Nə qaytartdırmalıyıq? Buna bu capitalizer dediyimiz o şey ki var idi, Hanul capitalizer dediyik lap yuxarıda. Biz o capitalizeri burdan görəyə qaytarmalıyıq. Capitalizer. Onu da götürdük və sözü də götürəcək. Sözünü də yazaq istəyirsiz içünə parametrini. Ə bu şəkildə bunu da yazdık. Siyahımız hardadır? Siyahımız burdadır. Siyahının altından isə ə gəlin capitalized listin ə, çap olunması mərasimini həyata keçirək. Burda nə yazaq ki print. Deməli, ə, bura yazaq capitalized list. Ondan sonra da ki capitalized listdə funksiya olduğu üçün argumentinə də nəyi götürmüşdü? My listi götürmüşdü və bu şəkildə bunu vurduq. İndi gəlin, görək çalışırmı? Ə, xəta verdi. Söz təyin olunmub deyir. Sözü biz bəlkə də yuxarıda başqa cədləndirmişdik. Bir cədiqə biz ona nə ad verdik ki bir cədiqə s hərfi eləyəcəm onu çünki o qədər dəyişən ad verdik ki ola bilsin ki hansın sadə, hansın sadə ilə eyni gəlir. Bir də baxaq. Bəli, yenə də buza bir də nə s diək A, super, işlədi. Yəni burada problem olur, çünki ə, içəri funksiya, çöl funksiya və fərqli dəyişənlər və parametrlər olur. Yəni adam fikrindən çıxır hansı hardadır deyə. Vesalam və, və bu gördüyünüz kimi artıq mənim kiçik hərflərlə daxil olunan Ali, Osman, Murad və Nuray deməli adlarımı Büyüdü Ali, Osman, Murad və Nuray elədi. Və bu siyahı daha çox ola bilər, daha uzun ola bilər və işləyəcək. Problem yoxdur. İndi geldik hekayə zamanına. Burada nə baş verdi? Kim kimin qaşığı ilə yemək yedi? Necə deyirlər? İndi gəlin bunlara baxaq. İlk öncə, ilk öncə hər şey başlamışdı burdan. Mənim belə bir funksiyam var idi. Baxın, Capitalizer deyilən bir funksiya idi və işi nə idi? Bir data götürürdü, onu capitalize edirdi. Yəni baş hərfinin böyüdüb çıxardırdı. Bu işdir, işdir, işdir. Ta ki 13-cü sətirdəki siyahını çevirmək lazım gələndə. Bu deyir ki, mən deyir, tək işləyirəm. Yəni tək işləyirəm nə deməkdir? Mən siyahı ilə azadan işləyə bilmirəm deyir. Ver məlumatı mənə tək, mən də onu çevirəm. Mən deyirəm ki, axı elə olmur. Yəni mənim siyahım var. Sən bu siyahını çevirməlisən. O da mənə deyir ki, yox, mən bunu edə bilmərəm. O zaman mən itirad adında başqa bir funksiya yazdım, hansı ki bu dekoratördür. Bu funksiya mənim funksiyamı bir alət kimi istifadə etdi. Yəni götürdü mənim funksiyamı, mənim funksiyamı bu lazım olan siyahının hər bir üzvünə, yəni Aliya, Osmana, Muradə və Nuraya tətbiq elayıb nəticələrdən ibarət yeni bir siyahı formalaşdırdı. Baxın burada. Və bunu necə elədi? Bu funksiya iki funksiyadan ibarət idi. Biri özü idi, Bir içə indir dediğimiz içərədəki ikinci bir funksiya idi. Özü mənim funksiyamı alət kimi götürdü. Mənim funksiyam tək işləmir, parametrlə bir funksiyadır. Çünki ən azından S-i görürsüz. Yəni bu S bu funksiyanın arqumenti və ya parametridir. Ona görə də həmin o bunu, yəni ki, e, necə deyirlər, funksiyamı götürəndən sonra içəridə isə listi götürür. Baxın mən çevirməli olduğum listi götürür və həmin listin hər bir elementinə baxın burada hələ bu yaradılması da var. Mən bunu bayaq demişdim, deyə təcrir eləmədim. Siyahının hər bir elementinə nəyini eləyir? Baxın burdan başlayaq. Bura istəyirsinizsə. İlk öncə siyahının hər bir elementinə bu function-u tətbiq eləyir. Yəni ki, baxın i-ni siyahının hər bir elementini atır bu funksiyaya. Əvəlcə funksiyada nədir? Mənim funksiyamda da, çünki burada func yazılıb, fikirlərin, burada da func yazılıb. Yəni ki, eyni bir funksiyadılar. Və burdan çıxan nəticəni də götürüb append eləyir hara? capitalized list edir, yani öz-içində yaratdığı siyahıya. Ondan sonra da return yerinə, yani çıxışa capitalized listi verir bizə və nəhayət inner verir. Və burada mötərizə qoyulmamasının səbəbini də bayaq dedim. Ona görə ki mən o innerin qiymətini istəyirəm. Yəni onu funksiya kimi yox, bir növ nəticə kimi hasil etmək istəyirəm. Və bu dekorator hazır olandan sonra bura qədər də getdi. Bu dekorator artıq işləməlidir. Baxın dekoratoru aid edəcəyi funksiyanın tam önündə işləyir. Yəni mənə deyir ki, def, e, deməli capitalize e, li, capitalize list, yəni siyahını e, capitalizelə, belə bir şey. Siyahını capitalizeləmək lazımdır, belə deyək. Və return olaraq da ki, capitalizeri mənə qaytararsan deyir. Və bundan sonra da ki, əslində Məsələ budur ki, iterator burada çağrılıb 12-də. Deməli bu kodun hamısı əslində bu 12-ci xanada başlayırlar bir-birincə olunmağa. Çünki onların hamısı onsuz da dekorator özü çağırır. Yəni bu kodun üstündə onlar çağırır və icra edirlər. Mərhələd prosesincə gedir. Bular gəlirlər siyahıdan ilk öncə alını götürürlər, alını gətirirlər bu bloka salırlar. Ondan sonra aliyə, e, bilirsiniz də, capitalize tətbiq etmək üçün bu funksiyanı işə düşür. Fikir verin. Bu funksiya də çıxır bu e, informasiya aliə tətbiq olunur. İndi bilərsiz ki, bu harda baş verdi? Yəni mən onu niyə görə bilmədim? Biz onu ona görə görə bilmədik ki, bu ən axırdakı print çaptrını hələ gəlib çatmamışıq. Baxın, burada capitalized list var. Baxın, burada. Capitalized list siyahını götürüb bu siyahının baş hərflərini böyütməlidir, amma tək işləmir. Fikir verirsinizmi? Capitalized list özü nə ilə işləyir? belə dekoratorla işləyir. Dekoratorun 12-ci sətirdə adı var, amma özü isə burdadır. Yəni bu bu hissədə işləyir. Dekorator da nə edir? Həmin o funksiyanı götürür özünə parametr kimi və o funksiyanı başlayır bu siyahının, o, həmin o funksiya dediyim də ki, yuxarıdakı funksiyada başlayır onu bütün bu siyahının bütün ə, bəndlə, bəndlərinə bir növ əlavə etmir. Və beləcə də olur, çox gözəl bir iş. Yəni ki, nəticəsini də burada gördünüz. Bu da bizim, eee, dekoratorlar haqqında olan dərsimiz idi. Məncə artıq bundan çox uzatmaq lazım deyil. Yəni hamısını yazdık, işlətdik. Ən azından dekorator nədir, nə deyil dir, cüzdə olsa anlayış oldu. Amma funksional bölməsini aid bizim başqa videomuz olacaq mı, olmayacaq mı bilmirəm. Çünki indi müəllimlərdən gələn suallar bunu müəyyən eləyir ki, biz Əm hansı mövzulara toxunaq. Ona görə də bu günlük bu qədər deyirəm. Diqqətinizin üstündə təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm, hələlik.